problemlərin çox olduğu Ərəfədə daim sizin həmkarlarınız, xüsusən də hökuməti təmsil edən həmkarlarınız deyirlər ki, şəhərdə bahalı maşınlar var, restoranlarda isə insan əlindən tərpənmək mümkün deyil. Bayram Ərəfəsidir. Demək olar ki, bölgələrdəki istirahət mərkəzlərində də bir ay əvvəldən bron olub. Demək ki, insanımız kasıb deyil. Siz də bu fikri bölüşənlərdənsizmi? İnsanlar müxtəlif təbəqələrlə bağlıdır. Bilirsiniz, elə insanlar var ki, öz vəsaitini toplayır, bir dəfə istirahətə gedir. Məsələn, indi o sərf eləyir. Digərləri başqa formada. Bəli, bu günləri o dediyiniz reallıqdır. Məsələn, Qəbəliyə zəngələ yer yoxdur. Götürək ki, Gəncəyə zəngələ yer yoxdur. O digər bölgələrimizdə də Qubada, Xaçmazda heç bir otaq tapa bilmirsən indi. Bu dəqiqə zəngin hamısı adi adamlar, yəni hamısı rəsmi dövlət vəzifəsi olan adamlar deyil. Belə işləyirlər, ər arvad işləyir, vəsait toplayır. Qışın gedib məsələn yeni ilin belə keçirmək istəyir. Ona görə var, restoranlarda da var, hər biri şeydir. İndi təsəvvür edin, əgər bir müğənni 50 minə gedirsə konsertə və yaxud da ki 30 minə bir konsertə gedirsə, deməli kifayət qədər orada vəsait var. Amma bu o demək deyil də, deyirsiniz ki, insanımız çox yaxşı yaşayır, bu hamıya aid deyil, ora ildə bir dəfə gedirlərsə. Hər bir təbəqə var da, bütün dünyada bu belədir. Hansı dünyanı götürsən, kasıb olanı da var, varlı olanı da var, orta təbəqə olanı da var. Yəni, onu demək olmaz ki, hamı ələ yaşır, yox. Düğün çörəyin möhtac olan da var. O çörəyin möhtac olan insanlar çoxdur mu sizcə Azərbaycanda, Siyavuş bəy, izləyə bilirsinizmi? O qədər deyil. Və məsələn, mənə bir adam müraciət edib, bir qadın müraciət edib. Deyir, üç oğlum var, mənə dərmanına ehtiyacım. Dedim, əgər üç oğul sənə saxlaya bilmirsə, onda dedəyib. Mənə nə sual verirsən ki, bu cavabı verirsən. Əgər üç oğlunun anası dərman ala bilmirsə, oğlunlar gətsin qoysun başın dəmir yoluna. Yəni, iş var. Baxır, hansı iş? Peşəsinə uyğun iş var. Hamı başqa cür iş. Sovet hökuməti deyil. İndi sənəti bilməlisən. Hansısa bir sənəti öyrənməlisən. Hansısa bir sənətin sahibi olmalısan. Sənə götürsünlər bir işə. Məşğulluğa biz nə qədər göndəririk də, bizə müraciət edirlər, göndəririk, cavab gəlir ki, bunun əlindən heç bir iş gəlmir, mən hara göndərim bunu? Başa düşürsünüz nədə? Oturub evdə, deyir ki, mən işləmək istəyirəm. İşləmək istəyirsən, get tikintidə. Deyir, yox, tikintidə mən işləyə bilmərəm, mənə falan işi versin. O da deyir, yazır ki, məşğulluq mərkəzi yazır ki, bunun ixtisası uyğun gəlmir. İçinməsi bir peşə məktəbin qutarsan, bir qaynaqçı olsun, bir elektrik olsun, bir malyar olsun, bir bənna olsun ki, bunu harasa biz yerləşdirək, göndərək. Qalan hallarda bunu hara yerləşdirmək? İnsan gəlib başa düşsün ki, çalışsın, bir kompüter mütəxəssisi olsun, kompüter telefon düzəldən olsun. O qədər iş yerləri var ki, amma ixtisasın gərək olar.